Goranboy rayon mərkəzi xəstəxanasına yeni təyinat olub. Bununla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı əmr imzalayıb. Əmrə əsasən Zeynalov İftixar Əlioğlu Goranboy rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin direktoru vəzifəsinə təyin edilib. Xatırladaq ki, Zeynalov 2007-2015-ci ildə Bərdə rayon mərkəzi xəstəxanasının baş həkimi vəzifəsində çalışıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən təyinatı təsdiq ediblər.